Oktyabrın 16-sında Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Bu barədə Milli Hidrometeorologiya Xidməti RTV-yə məlumat verib. Lakin gündüz bəzi yerlərdə ara bir yağış yağacağı ihtimalı var. Gecə və səhər ara bir duman olacaq, cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 13-16 dərəcə isti, gündüz 17-22 dərəcə isti olacaq. Nisbi rütubət gecə 70-80%, gündüz 55-65% olacaq. Sabah Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin səhərdən başlayaraq bəzi yerlərdə ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, dağlıq ərazilərdə qar yağacağı ihtimalı var. Gecə və səhər bəzi rayonlarda duman olacaq. Qərb küləyi bəzi şərq rayonlarında ara bir güclənəcək. Havanın temperaturu gecə 8-13 dərəcə, gündüz 17-22 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə, gündüz 6-11 dərəcə isti olacaq.